Mən keçid alıram, təbii ki, qonağımız Bəli, Azər, bizim qonağımız yox, bizim evimizin artıq sahibi, bəli, sakini. Bəli, daimi sakin gəldi. Mən istəyərdim izləyicilərimizə təqdim edim. Qonağımız üz çənə cərrahı, implantoloq, tibb elmləri doktoru Hüseyin Hüseynzadədir. Xoş gəlmişsiniz, Hüseyin. Sabahınız xeyirli olsun. Çox, necəsiz? Təşəkkürlər, yaxşı olasınız, çox sağ olun. Bugün bizim mövzumuz ağız boşluğunun gigiyenası olacaq. İstəyərdim, biraz bu barədə danışaq. Ağız boşluğunun gigiyenasına nələrə diqqət yetirmək lazımdır? Ümumiyyətlə, hər bir insan günlük rutin edəcəyi işlərdən biri də məhz ağız boşluğu gigiyenası, yəni dişlərin fırçalanmasıdır. Belə deyək, ağız boşluğunda yarana biləcək bütün problemlərin başlıca səbəbi dişləri düzgün fırçalamamaq və yaxud da ki, ümumiyyətlə fırçalamamaqdır. Və 6 aydan bir həkim müayinəsində olub profesional təmizlik etməməkdir. Bu zaman nə baş verir? Biz gündəlik qida qəbulüb, cürbəcür içkilər içirik, meyvələr yeyirik və s. O qida qalıqları dişlərimizin boyun nahiyələrində, dişlər arası aproksimal nahiyələr deyirlər, dişlər arası nahiyələrdə və yaxud da əgər karieslərimiz varsa, həmin çürüklərdə qalaraq artıq mikroorqanizmlər əmələ gəlməyə başlayır və diş ətimizə mənfi təsir göstərməyə başlayır. Diş ətimiz isə özünü qorumaq üçün başlayır çəkilməyə geri ki, həmin bariyer yaradır özünə və bu zaman diş ət xəstəlikləri yaranmağa başlayır. Diş ətdən də qızarmalar, şişkinlik, qanaxma, pis qoxular gəlir. Yəni, bir çox tamaşaçılar yəyən ki, bu dəqiqə ağız boşluğunda olan proseslərdən xəbərdardırlar. Ona görə mütləq dişləri düzgün fırçalamaq lazımdır. Dişlərinin düzgün fırçalanmağını qeyd elədiyimiz zaman, ümumiyyətlə, biz bir çox diş fırçalarını alıb istifadə edirik marketlərdə, apteklərdə, satılır. Təbii ki, yumuşaq, həssas olan diş fırçaları bundan yanaşı olaraq orta və sərt diş fırçalar var. Amma daha düzgün bildiyimiz qədərindən daha nazik olan diş fırçalarını istifadə eləməkdir, düzdürmü? Ümumiyyətlə, yumuşaq diş fırçalarını, soft yazılan, yəni yumuşaq diş fırçalarını istifadə eləmək lazımdır. Ən çox buraxılan səhvlərdən biri də məhz pasientlər elə bilirlər ki, sərt fırçayla dişlərini yuduqda, sürtdükdə daha doğrusu, dişləri daha təmizlənir və daha tez ağarır. Bu zaman nə baş verir? Bu zaman biz dişimizin üzərindəki mina qatını zədələnmiş oluruq, aşılayırıq onu. Biz hər dəfə travma veririk və onun üzəri qoruyucu qatı zədələnməyə başlayır və orada gələcəkdə çürüklər və yaxud da dişlərin boyun nahiyyəsində karieslər əmrə gəlməyə başlayır. Bəs doktor, niyə sərt fırçaları yaradıblar? Gözəl sualdır. Ortopedik konstruksiyalar, yəni dişlər düzəlir, keramikalar, müxtəlif keramiklər, sonra protezlər və s. Və ümumiyyətlə, bəzi diş ətləri və qalın fenotipli, yəni diş ətinin özü qalın və nazik olur. Nazik fenotip və qalın fenotip. Məsələn, bəzən qalın fenotipdə heç bir ziyan göstərmir. Medium, yəni orta sərtlikli. Ümumiyyətlə, sərt fırçalar olmaz. Bir də nəyə görə vurğuladı? Bu, hazırlanma metodikası fərqli olduğuna görə sərt fırçalar daha asan hazırlanır, sintetik olur. Amma yumuşaq fırçaların hazırlanma texnologiyası daha mürəkkəbdir və baha başa gəlir. Və siz özünüz ümumiyyətlə hansı diş fırçaları məsələt görürsünüz? Bir çox markalar, bir çox brendlər var. Təbii ki, profesional fırçalar var. Bir neçə dünyada profesional fırça şirkətləri var ki, onlar sırf profesional, məsələn, reklamlarda biz cürbəcür işıq saçan fırçalar görürük, üzərində rəng-bərəng gedən qatlar və s. Bunlar, yəni, biznes xarakterlidir. Mən pisləmirəm onları, amma onlar profesional deyirlər. Onlar o fırçaları, mən hər zaman deyirəm, marketlərdən aldığınız fırçaları qiymətindən asılı olmayaraq hər bir aydan bir dəyişmək lazımdır. Amma profesional fırçaları 3 ay, 4 ay bizim istifadəmizdən asıl olaraq dəyişmək lazımdır. Məsələn, 3 ay, 4 aydan sonra mütləq dəyişilməkdir. Bir gün ərzində dişlər neçə dəfə fırçalanmalıdır? Ən azı 2 dəfə. Səhər duranda, çünki gecə səhərə qədər yatanda mədədən turşular və s. cürbəcür kimyəvi maddələr gəlir və dişlərimizin dibinə hopur. Onlar turşu olur, turş mühit, asidlərdir və onlar dişlərimizin üzərinə aşılayır və dişlərimizin daha tez xarab olmasına səbəb. Ona görə yumalıyıq. Axşam isə gün ərzində qəbul edəyimiz yeməkləri təmizləyib, təmiz ağız boşluğuna yatmalıq. Sonradan, məsələn, qlandalar, uşaqlarda, badamcıqlarda və s. iltihab olur. Bundan bir çox səbəblərindən biri də məhz dişlərin düzgün fırçalanmasıdır.
Təbii ki, diş fırçalarından danışırıq. Xüsusən də bir marka var ki, birazdan onun haqda da daha detallı şəkildə tamaşaçıların diqqətinə çatdıracaq. Amma ağız boşluğunun gigiyenasından danışdığımız zaman bəzən insanlar ümumiyyətlə fikirləşir ki, sadəcə diş fırçasına fırçalamağın kifayətdir. Halbuki yanaq hissələr, dilin üzərindən ərpin götürülməsi. Bunlar haqqında da danışaq. Çünki bunların da yaratdığı müəyyən fəsadlar, problemlər ola bilər. Çox vacib nüansdır. Ümumiyyətlə, biz buna hamısı mariflənməklə gəlir. Təbii 10 il əvvəl, 15 il əvvəl diş fırçalamırlar ümumiyyətlə, çox az fırçalayırlar və yaxud da həftədə bir dəfə fırçalayırlar. Hətta bir pasiyent var idi, mənlə, belə deyək də, Lord dedi, mənlə mərcə girdi ki, bəs diş fırçalamaq bu bir biznesdir, sırf fırçaların məcunların satışı üçündür və biz fırçalayanlar keçmişdə yox idi, keçmişdə misvaqla sürtülürlər və s. Təbii ki, keçmişdə heç təyyarə yox idi. Heç kim bir yerdən başqa yerə günlərlə, aylarla yol gedirlər. Yəni, bu texnologiya inkişaf edib, daha sadələşdirib. Məsələn, tək misvaqın içərisində əgər bir maddə varsa, məcunun içində ona yaxın komponent var və s. var. Ona görə təbii ki, bunlar hamısı vaxtaşar texnologiya dəyişir və diş ətlərinə görə, dişlərin formasına görə bizim fırçalarımız da dəyişir. Dilin üzərinə dediniz, təbii ki, biz yediyimiz qidaları dil vasitəsilə ötürürük növbəti həzm sisteminə, yəni qida borumuza. Və qidalar bəzi insanların dillərinin üzərində tükçüklər var, bəzilərinin anatomik formasında çökəklilər var. Ona görə orada yemək qalır və mütləq ağızdan qoxu gəlir. Dişləri təmizləyirsə, amma yenə ağızdan qoxu gəlir. Onda buna qalitoz ilə, ümumiyyətlə ağızdan qoxu gəlmə xəstəliyi qalitoz adlanır. Bir neçə səbəb var. Bir, diş ətləri xəstəlikləri, iki, dilin üzərində olan ərflər, üç, mədə bağırsaq sistemi, ümumiyyətlə həzm sistemində olan problemlərdən gəlir. Dişlərimiz normalı, diş ət xəstəliklərimiz yoxdur, dilimizin üzərində təmizləmiş, amma yenə ağızımızdan qoxu gəlir. Deməli, biz mədə qıda borusuna şübhələnməliyik. Bəli. Doktor, Al-Ansırda, Lizerdə reklam vaxtıdır. Reklamlardan qayıtdıqdan sonra biz xüsusi bir brend diş şotkaları var ki, onlar haqqında danışacaq daha detallı şəkildə. Ona görə izləməyə dəyər. Bəli, hörməti izləyicilərimiz, proqramımız öz zəxarı ilə davam edir. Bir daha diqqətinizə çatırır ki, qonağımız üç çənə cərrahı, tibb elmləri doktoru Hüseyin Hüseynzadədir. Və təbii ki, bugün biz ağız boşluğunun gigiyenasından danışırıq və dişləri doğru düzgün şəkildə qulaq vermək üçün doğru düzgün diş fırçasını seçməyimiz əsas şərtlərdən, amillərdən biridir. Xüsusən də Kuraproxdan danışaq. Kuraprox ümumiyyətlə məhsulların özəlliyi nədir? Bəli, ən əsas. Bayaq vurulardan profesional diş fırçaları. Necə ki, implantlarda premium class implantlar var, fırçalarda da ümumiyyətlə həm keyfiyyətinə, həm də ki, müasir tələblərə cavab verən fırçalar var. Kuraprox o firmalardan biridir, yəni az sayda da profesional fırçalar, bu da onlardan biridir. Ümumiyyətlə, mən özüm üç sənə cərrahiyyəm, soruşa bilərsiniz, nəyə görə gigiyenadan danışırsınız? Çünki hər şeyin təməlində gigiyena qalır. Biz əməliyyat edəndən sonra mütləq pasiyentlər düzgün fırçalamalıdır. Bəzən insanlar diş çəkdirir, aylarla dişlərini yumur, soruşsa niyə dişini yumursa, qorxuram ki, nəsə olar. Əksinə, biz ağız boşluğunda mikroorqanizmlərin sayını artırıb, həmin diş yuvasına və yaxud da implantdan sonraki sahəyə ziyan vermiş oluruq. Ona görə mütləq dişlərimizi yumaq lazımdır. Kuraprox mən özüm uzun müddət işlədirəm, mən pasiyentlərim də tanıyır, çünki mütləq təyin edirəm. Təbii ki, burada səhv anlaşılmasın, yəni heç bir məqsəd güdülmür. Hər zaman pasiyentlərimizə yüksək xidmət göstərir və istəyirik ki, pasiyentlər də evdə özləri doğru düzgün şəkildə dişlərini fırçala bilsinlər. Ona görə Kuraprox tənəyir. Kuraproxu nəyə görə mən seçmişəm? Çünki birinci çeşidlər genişdir. Burada nədir? Tək diş fırçaları deyil. Burada şəkər xəstələri üçün xüsusi diş məcunları var. Çünki bildiyimiz kimi diş məcunları, yəni pastaları şirin olur və tərkibində şəkər olur. Yüksək şəkəri olan insanlara bu pis təsir edir. Çünki diş ətindən qan dövranına keçir. Bəli. Ona görə bunların sıfır şəkərli diş pastaları var ki, çox gözəl təsir. Uşaqlar üçün fütorlu və fütorsuz pastalar var xüsusi, dişləri möhkəmlənir. Sonra bunlarda gözəl bir məhsul var, yeni diş çıxarmış uşaqlarda ortopedik rezinlər var xüsusi və əmziklər var. Əmziklər bəzən, məsələn, bu dəqiqə bazarda çox əmziklər satılır və əfsuslar olsun ki, dişlərin əyilməsinin bir səbəblərdir, məhz budur. Ölçü bilinmədən valideynlər
bilmədən hər hansı bir əmziyə alır, ayından əvvəl əmziyə alır və s. və diş sırası əyilir, nəfəs alma problemi yaşayır. Amma sırf Proproxun əmziyələri var ki, xüsusilə ortopedik, dişlərin əyilməyin qarşısını alır və çox gözəl təsir. Və təbii ki, digər məhsullar da var, xüsusən Proprox sapları. Bəli. Aha, onların da nə kimi özəlliyi var? Bayaq vurguladınız dillərin üzəri, yanağın təmizlənməsi. Bəli, sapın nə dərəcədə önəmi var? Aha, onu gəlirdim. Aha. Mütləq diş fırçasının yanında diş sapı olmalıdır. Bayaq maariflənmədən dedim, çox zəifdir bu barədə, amma yəni, vaxt keçdikcə artır. Kürdanlar, yəni, elərsiniz zubaçiska deyilir, kürdanlar, yəni, hər kəsə məlum olsun, ona görə dedim. Kürdanlardan istifadə eləmək, ələ xüsusda taxta kürdanlar, çox zərərlidir. Yəni, hər birimiz məclislərdə olaraq görürsünüz ki... Kimsə yemək yiyəndən sonra 2 saat nəsə eşələnir orada. Hələ, kürdan yaxşısıdır. Siqaret qutularının kənarları, onların neylon... İçərisindəki palqaları. Bəli, əyib dişlərinin arasına sallar. Bu nə ziyandır? Dişlərimiz bilirsiniz ki, bir-birinə sıx yerləşir və arasında məməciklər, papillalar var. Və biz kürdanla onları mütəmadi zədələdikdə diş əti çəkilməsi baş verir və buna qara üçbucaq deyirlər. Və dişlərin arası artıq açılır və hər zaman yemək yedikcə qalır orada. Mütləq onu biz hər gün diş əti sapından istifadə eləməliyik. Təbii, diş əti sapında istifadə qaydası var düzgün. Səhv elədiyində yenə zədələyə bilərik. Mütləq onun üçün həkimlərindən, öz stomatologlarından düzgün istifadə qaydasını soruşsalar daha yaxşı. Daha yaxşı olur. Bəs Kurapox həmçinin də bizə ultrasəs titrəşimli diş fırçaları təklif edir. Bunların nə kimi faydaları var? Doktor deməmişdən əvvəl bir şey qeydim ki, əvvəllər alardım o diş fırçalarını, özü müəyyən bir bahalı məbləğdə satırlar. Təbii, Kurapoxdan yox, başqa bir firmalardan. 2 gündən sonra başladı içərisi ya pas atmağa, ya problemlər yaranmağa. Bunların üzərində qapaq olur. Hər istifadədən sonra qapaq mütləq taxılmalı, çünki biz qoyuruq, bəzən yerə düşə bilər, biz olmayan müddətdə üzərinə hər hansı bir toz və s. düşə bilər. Bu qapaq ən azından qoruyur və məsələn, başqa ölkəyə təsir səfər eləyənlər onu qapağından istifadə edə bilər, hətta öz qabı da var. Mikro titrəşimli dediniz, ümumiyyətlə titrəşimli diş fırçaları. Bu, Parkinson xəstəliyinə əziyyət çəkən insanlar üçün yaranıb, çünki onlar normal əlləri əsdiyinə görə normal fırçalama hərəkətləri elə bilməyiblər. Ona görə bu mikro titrəşimi qoyublar özləri dişin üzərinə, ümumiyyətlə, titrəşimli, yəni ultra titrəşimli, mikro ultra fərqi yoxdur, onlar tezliyinə görə dəyişir. Bu, ən çox, məsələn, uşaqlarda yaxşı olur, çünki onlar təmizləyir və bəzən əl rahat girə bilməyən nahilərə həmin ultra titrəşimli fırçalarla istifadə edilir. Yəni, yaşına asılı olmayaraq hər kəs istifadə edə bilərmi? İstifadə etmək olar. Ümumiyyətlə, yenə deyirəm, ilk diş çıxandan son dişimizə qədər mütləq dişlərimizi fırçalamalıyıq. Amma mütləq hər bir kəsin, yəqin ki, həyatda bəzi... Bacarıqları olmasa da mütləq bir stomatoloq olur, çünki diş ağrısına hər kəs əziyyət çəkir. Mütləq öz stomatologlarının düzgün fırçalanmanı öyrənmək lazımdır. Mən sadəcə belə çox yaxşı sözün yaxşı mənəsində həsəd apardığım bir nəfər var idi. Bu insan ömrü olub, bəlkə bir 40-50 yaş var idi, bir dəfə də olsun dişini yumuyub. Nə 5 vaxt dişi xarab olmuyor, nə dişində bir problem olmuyor. Bəlkə də bu genetik faktorlardan ileri gələn bir şey də ola bilər. Qidalanmadan da çox şey asılı. Mənim praktikamda 86 yaşında bir nənəmiz var idi, Allah ona ömür versin. O, Naxçıvanda Duzdağ ərazisində yaşayırdı. Onun bir atası ona uşaq vaxtı qızıl diş qoymuşdu ön dişinə, hədiyə kimi. O vaxt dəb idi, bilirsin. Və o diş düşmüşdü o yaşda. Və o Bakıya gələndə biz o dişini dəyişdi, ağ diş elədi. İnandırım sizə, bütün dişləri hamısı yerində və hamısı sağlam. Yəni, bu qida faktoru, ekologiya, keçirdiyi stres və s. bunun hamısı faktordur. Ona görə, məsələn, bizim Qarabağ zonasında, bu Laçının, Kəlbəcər zonasının pasiyentləri olur. Onlara inanırım ki, dişləri burğacla yona bilmirik biz. Yəni, o qədər sərt olur, onlarda kalsium çox olur. Yəni, ona görə bu regiondan da asılıdır. Həm də regiondan. Mən məcunlara da toxunmaq istəyirəm, çünki hər kəsə ən çox təbii ki, diş fırçaları da maraqlandırır və məcunlar da. Bəzi məcunları alırıq ki, məsələn, üzərində qırmızı xətt, qırmızı işarə olur. Qırmızı işarəsi daha çox kimyəvi tərkibli olmalı, yaşılısa daha təbii olmalı göstərir. Nələrə diqqət yetirmək lazımdır, xüsusən də Kuroprox məcunların üstünlükləri nələrdir? Bayaq vurğuladım, orada şəkər xəstələri üçün sıfır kalorili, yəni
şəkərli məzunlar var, uşaqlar üçün var və Kuraproxun ümumiyyətlə bizə verdiyi ən üstün şeylərdən biri də odur ki, pastalarda ona xüsusi gelləri var, tərkibində xlorgeksin tərkibli faizinə görə dəyişir. Biz əməliyyatlardan sonra mütləq yazırıq, diş ət xəstəliklərindən sonra, higiyenadan sonra, kürətaj prosedurundan sonra mütləq onu təyin edirik, çox gözəl effekt verir həqiqətən də və Kuraproxun gözəl qarqaraları var. Diş ət xəstəlikləri üçün perio qarqaralar, implant əməliyyatından sonra implant qarqaraları və gündəlik istifadə üçün, profilaktik istifadə üçün isə profilaktik qarqaralar vardır. Məncə çox gözəldir. Hər bir izləyici istifadə etməlidir. Ən azından da gigiyena diqqət olunmalıdır. Öz dişlərimizin gigiyenasına yanaşı olaraq, məsələn, üçün pasientlər var ki, protezlərdən istifadə edirlər, onların da dişlərinin gigiyenası vacibdir. Mən bugündən sonra Kuraproxdan alıb istifadə edəcəm. Birinci dəfə məlumatım oldu doktorumuzun sayəsində. Çünki bilməzdim bu qədər geniş ətrafı belə bir sahələ. Çox gözəldir, həqiqətən. Siz bizim klinikada olmuşdunuz. Bəli, mən görmüşdüm doğrudan da. Yadıma indi düşdü. Orada Kuraproxun bir seti var idi. Orada Kuraproxun bütün məhsulları var idi. Nə fırçaları var? Normal standart fırçalar var. Sonra ortodontik, yəni breketli xəstələr üçün mütləq, yəni əgər normal dişləri gündə 2 dəfə yuyursa, breketli xəstələr gündə 3 dəfə, 4 dəfə yumalılar. Çünki yeməklər nəinki dişin arasında, həm də breketlərin arasında qalır və pis qoxu verir. Breketlər üçün xüsusi fırçalar var, breketlərin arasına girə bilən. Əməliyyatlardan sonra sırf surgical fırçalar var ki, onlar ultra naziz yumuşaqdır. Yəni ki, onun ən naziz bir tükə əl vurduğumuz kimi çox yumuşaqdır. Məqsəd dişləri təmizləmək deyil, məqsəd əməliyyat sahəsindəki ərpi, sapların üstündə olan ərpi, implantın ətrafında və yaxud da hər hansı bir əməliyyatdan sonra olan ərpləri təmizləmək. Nə ona da dişim adıma ləzzət eləyər. Nə? O maraqlı, amma təmizləmək. Ləzzət eləyərdə yaxşı rahat davranıyorsa. O dərəcədə, amma bir balaca dərki lazımdır ona nisbətdən. Sırf əməliyyat sahəsini təmizləmək üçün. Protez dişləri də qulluq təbii ki vacibdir, onları da qeyd edəyək. Sırf Kuraproxdan. Ümumiyyətlə, protez dişləri olan insanlara dostumuz nə təklif edir? Gözəl sualdır. Ümumiyyətlə, ağız boşluğumuz mütəmadi təmizlənməlidir. İstəyir dişli çənə olsun, istəyir dişsiz, implantlı çənə, breketli çənə. Yəni, ağız boşluğu əgər qida qəbul edirsə, mütləq o təmizlənməlidir. Çünki burada tüpürcək var, mədədən gələn müxtəlif qazlar, mayələr və s. var. Mütləq təmizlənməlidir. Eləcə də protezlər. Gəlin deyirəm, bu maariflənmədir. Bizim stomatologlarımızı üst tuturam ki, pasientlərinə hər zaman maarifləndirsinlər. Ümumiyyətlə, biz pasientlərimizlə bəzən bir saat, saat yarım ancaq gigiyenanın düzgün istifadəsi, bizdə modellər var, modellərin üzərində pasientlərə başa salırıq və biz onlara deyirik ki, biz 50% işimizi gördük, 50% sizdən asıldı. Siz düzgün dərmanları qəbul eləməlisiniz, düzgün fırçalamalısınız. Protezlər üçün Kuraproxun xüsusi bir preparatı var ki, o qabı var və ora damızdırılır, səhərə qədər və yaxud bir neçə saat qoyulur onun içində. Üzərində olan ərp, saraltılar, pis qoxu hamısı aparılır və protezlər hər gün yulmalıdır, çıxarılıb axar su altında, öz fırçası var hətta Kuraproxun protezlər üçün, o fırça altında yulmalıdır, ərplər yenidən taxılmalıdır. Yəni, keyfiyyətli diş fırçasına fikir veririksə hər birimiz, bəzən olur, məsələn, fikirəkdən çox qəpi quruqçu olan diş fırçaları alınır, amma onun yaratdığı fəsadlar özündən qat-qat böyük olur. Qətiyyən olmaz. Məsələn, otellərə gedirik, otellərdə verirlər fırçalar. Mən heç vaxt istifadə eləmirəm, çünki bir dəfə onu istifadə eləməklə mən diş ətimi zədələnmiş olaram və bir neçə gün o yenidən bərpa olur. Nə olur? Sərtdir, diş ətimi zədələyirlər, bayaq dedim, diş arası məməciklər, papillaları zədələyirlər və yemək qəbul zamanı orada ağrı diskomfortu seyirəm. Ona görə mütləq öz fırçamı, Kuraprox sağ olsun, mənə Kuraproxun və belə çantaları var, setlər, səyahət çantaları, ortodontik çantalar, breket üçün xüsusi naborlar, pastalar, fırçalar, implant üçün xüsusi naborlar var, çox gözəl. Əməliyyatdan sonra biz o seti veririk xəstəyə və o istifadə edir. Nə gözəl, təbii ki, ona görə rahat şəkildə hörmətli izləyicilərimiz, siz də
Kroproxun məhsullarını alıb istifadə edə bilərsiniz. Real çəkdə artıq bir neçə satış mərkəzləri var, düzdürmə? Bu marketlərdə satılmır, çünki bunun əsas məqsədi odur ki, tibb işçiləri, həkimlər məsləhət görsün, ona görə böyük apteklərin hamısında var. Böyük apteklərdən yalnız real çəkdə əldə edə bilərlər, babamızdan o sosial şəndikətdə satırırıq. Bəzi klinikalarda, hətta bizim klinikalarda. Hətta proklinikada əldə edə bilərlər. Bəli, böyük klinikalarda biz qoymuşuq, çünki bəzən pasientlər tapa bilmir, əməliyyatdan sonra vəziyyətləri, məsələn, o qədər olmur üzərində, əməliyyatdan çıxıblar, ona görə biz təklif olunur. Böyük klinikalarda var. Bəli, böyük klinikalarda, profklinikda, o cümlədən də böyük apteklərdən siz rahat şəkildə Kroproxun məhsullarını alıb istifadə edə bilərsiniz, hörmətli izləyicilərimiz. Təbii ki, ağız boşluğun gigiyenasından danışır və Kroproxun da bir çox məhsulları var. Diş məcunları dediyi uşaqlar üçün əmziklər, diş fırçaları, istər implantlar üçün, istər protezlər üçün olan lazımı məhsulların hər biri var və razı şəkildə də hər kəs alıb istifadə edə bilər. Bir az da ağız boşluğun gigiyenasından danışmanın yanaşı olaraq implantlardan danışır doktor. Çünki bəzən görürsən ki, kimsə implant edir, müəyyən vaxtdan sonra implantın yaratdığı fəsad özündən qat-qat ağır olur. İmplant olunan zaman nəyə diqqət yetirməlidir? Pasient və implantdan sonra pasientlərin ən çox diqqət yetirməli olduğu məsələ nədir? İmplant yerləşdirdi, hər şey gözəl. Tikilərimizi qoyduq, evə təyinat verdik və bundan sonraki iş pasientin öz boynuna düşür. Pasient gəlir, lazım olan dərman preparatları qarqara mütləq alınmalıdır həmin gündən. Biz pasientlərimizə xüsusi qeyd kağızı veririk, orada dərmanların düzgün istifadəsi, baş verə biləcək ağırlaşmalar haqqında mütləq həkimə müraciət eləmək lazım. Bəzən pasientlər olur ki, iki gün qanaxması olur, heç həkimə xəbər eləmirlər və daha çətin və daha ağır fəsad baş verə bilər. Mütləq, əgər qanaxma varsa, 2-3 saat dayanmırsa, mütləq həkimə yenidən əlaqə saxlamaq lazımdır. Dərmanlar vaxtı-vaxtında çilməlidir. Əməliyyat, düzdür, implant əməliyyatı tək dişlər, 2 dişlər, 3 implant böyük əməliyyat sayılmır, amma total dişlər var, tam dişsizdir, yuxarı-aşağı sənə. Prosedur olaraq qeyd edə bilərik. Amma prosedur olaraq mütləq, indi artıq biz müasir dövrdə biz artıq antibiotiklərə təyin eləmirik, xırda əməliyyatlərə. Amma yenə də təyin eləsə, dərmanlar vaxtı-vaxtında qəbul olmalıdır, qarqaralar olmalıdır. Əməliyyat gündən 3 gün, 4 gün müddətində soyuq, qaynar, qazlı, spirtli içkilər içmək məsləhət deyil. İçə bilərlər, amma məsləhət deyil. Tütün məhsullarından ən azı 24 saat istifadə etmək məsləhət deyil. Çünki o laxtanı biz tərif edə bilirik. Bu, hətta diş çəkimindən sonra da aiddir. Ağır fiziki iş həmin gün məsləhət deyil. İdmana getmək və yaxud da hovuzda üzmək məsləhət deyil. Edə bilərlər, yəni praktikamızda olub pasient deyil və yaxud da idmançılardır, amma məsləhət deyil. Aydındır. Bəs hansı implantın növünü izləyicilərimizə məsləhət görərdiniz? Bilirsiniz, mən bir də demişəm, titan oksidən ibarətli implantların tərkibi. Demək olar ki, dünyada olan bütün 250-300-ə yaxın implantların tərkibi eynidir. Sadəcə olaraq qiyməti dəyişən, onun üzərində aparılan elmi araşdırmalardır. Bəzən standart çapa verilir implantlar, kompüterdə forması verilir və çapa verilir, çıxarılır. Amma premium klas implantlar var məsələn, onların üzərində inandırım sizi, biz qatılmışıq, 10 minə yaxın iştirakçılar var, o implantların üzərində müzakirə aparırlar, elmi araşdırmalar, təziqlər verilir, deyənmadan hər hansı bir konstruksiya dəyişilir və bu araşdırmalar implantların qiymətini artırır və ucuz implantla baha implantın fərqi bundadır. Əsas odur, üzərində aparılan elmi araşdırma və araşdırma nə qədər çox olarsa, səhvlər o qədər az buraxılır. Bəli, biz söhbətimizi davam edəcək, Hüseyin doktor. Təbii ki, çox maraqlı bir çox məlumatlar da tamaşaçıların diqqətini çatdırırıq, özümüz də marifləməyə davam edirik. Rağladık, ümumiyyətlə, Kroprox diş fırçalarının ömrü nə qədər olur? İstifadədən asılı olaraq dəyişir, amma necə dözümlüdür? Mən pasientlərimə 3-4 ay müddətində məsləhət görürsünüz, 3-4 ay müddətində. Aydındır, yəni ki, 3-4 ay ərzində rahat şəkildə alıb istifadə edə bilərlər və bundan da yanaşı olaraq bir daha da məhsullar tamaşaçıların diqqətini çatdıraq ki, nə ki məhsullar var? Kroprox profesional fırça və qarqara şirkəti kimi diş əti xəstəlikləri üçün implantdan sonra
və ümumi profilaktika üçün qarqaraları var. Şəkərli xəstələr üçün xüsusi pastaları, məcunları var. Uşaqlar üçün məcunlar var. Yeni diş çıxarmış uşaqlar üçün əmziklər var. Ümumiyyətlə, dişləri çıxmaq istəyən uşaqlar üçün xüsusi rezinlər var ki, uşaqlar onu rahat şəkildə uşaqlara verə bilərlər. İntradental fırçalar var. Yəni, dişlər arası, dişlər seyri olan insanlarda diş arası boşluqlar var. Ora fırça girmir. Və eyni zamanda diş sapları da. Bəli, diş sapları və müxtəlif məhsullar. Doktor, təşəkkürümüzü bildiririk. Minnətdarıq ki, bugün dəvətimizi qəbul ediniz, gəldiniz. Və eyni zamanda tamaşaçıların diqqətinə çatdırıram ki, doktorumuz profiliklikdə də çalışır, razı şəkildə üst tuta bilərsiniz. Stomatoloq, implantoloq, üçgənə cərrahi bilimlər doktoru Hüseyin Hüseyinzadə bugün qonağımız idi. Kişilər bişir proqramında aparıcılarından biri. Bugün sağlamlıq dişlərdə.